Heydər Əliyev sarayı bu dəfə qapılarını Belarus teatr kollektivinin üzünə açdı. Hazırda Mikhail Lermontovun motivləri əsasında hazırlanan Knyajna Meri tamaşası nümayiş olunur. Bu səhnə əsərində Belarusiyanın tanınmış və sevilən aktyorları iştirak edirlər. Dostluğu, xəyanəti, ölümü, dəhşətli və ehtiraslı sevgini özündə əks etdirən hekayədə qarşısına çıxan hər şeyi, hətta özünü belə məhv etməyə qadir insandan bəhs olunur. Tatiana Sambuk'un quruluş verdiyi səhnə əsəri həm də qeyri-adili ilə diqqət cəlb etdi. Aktyorlar isə obrazlarını xüsusi şövqlə canlandırdılar. Məncə bu bizim ən yaxşı tamaşamızdır. Çünki hər kəsə xitab edir. Burada sevgi də var, əzab da var. İnsan hisslərinin müxtəlif çağırlarını təsvir etməyə çalışmışıq. Emosional şou tamaşa formasında alınıb. Yəni, indiyə qədər işləməyən priyomlar işlənib. Bütün qəlbimizlə sevərək hazırlaşmışıq. Tamaşanın məxsusliyi ondan ibarətdir ki, biz burada televiziya, kino və musiqini birləşdirərək maraqlı bir səhnə əsəri qurmuşuq. Bu təcrübəni ilk dəfə biz həyata keçirmişik. Məsələn, səhnədə bizimlə bərabər operator da gəzir və fonda baş verənləri, aktyorların ifadələrini, jestlərini detallı çəkir. Bundan əlavə canlı orkestr musiqinin səslənməsi də tamaşaya çox səsliyi qatır. Belarusiyanın məşhur aktrisalarından olan Vera Polyakova üçün isə bu səfər xüsusi önəm daşıyırdı. Çünki o Bakıya ilk dəfə deyil ki, gəlir. Artıq ölkəmizdə dəfələrlə səfərdə olub və şəhərimizi çox sevir. Buna görə də ona həvalə olunan obrazı xüsusi zövqlə ifa edirdi. Burada dostlarım çoxdur. Bu 8-ci ya da 9-cu gəlişimdir. Həmişə deyirəm ki, Bakı dünyanın ən gözəl şəhərlərindən biridir. Həm də ən çox sevdiyim şəhərdir. Çox istəyərdim ki, mənimlə birlikdə gələn həmkarlarım da bu gözəlliyi, qonaqpərvərliyi, istiliyi, ab havanı hiss edib duysunlar. Çünki Azərbaycanda Belarusları həmişə xoş qarşılayırlar. Ötən il Minskdə premyerası olan və Sankt-Peterburqda Qran-Priyə layiq görülən səhnə əsərinin ideya müəllifi Yelena Mikulinskayadır. Tamaşada Aleksandr Timoşkin, Vera Polyakova, Yuri Baranov kimi Belarusiyanın məşhur aktyorları iştirak edirdilər. Sevinç Hidayət, Zahar Dadaşov, Xavər Zayrova, Mədəniyyət Xəbərləri.